Salam hörmətli tamaşaçılar, axşamınız xeyirli olsun. Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında qazilərin hücumu nəticəsində baş verən insidentdən xəbəriniz var və biz bu məsələni müzakirə eləmək üçün üzbə-üz verilişində studiyamıza Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi şöbə müdiri Fazil Talbovu qonaq dəvət eləmişik və eyni zamanda qazimiz Vasif Dilavərzadəni dəvət eləmişik. Hər ikiniz xoş gəlmisiniz studiyamıza, xoş gördük sizləri. Fazil müəllim, mən birinci İstərdim belə bir sual verim. Biz bu hadisənin deyərdim ki bir müddət öncə və bir neçə gün öncələrdə hətta şahid olmuşdu. Sosial şəbəkələrdə daha çox olurdu ki bu qazilər bir neçə dəfə eyni hadisəni törədiblər. Tələblər olur sizin nazirliyin qarşısında. Çox maraqlıdır. Niyə hər dəfə bu tələblər davam eləyir və bunların problemi həll olunmurmu və bu prosesin bu cür ardıcıl fasiləsi davam etməsinin səbəbi nədədir? Təşəkkür edirəm Turan müəllim, bu mövzuya toxunduğunuza görə mən də tamaşaçıları salamlayıram. Bəli, siz düz deyirsiniz, söhbət eyni şəxslərdən gedir, dəfələrlə müharibə bitdikdən sonra onların sosial təminatı ilə bağlı tədbirlər görülsə belə, dəstək tədbirlərinə cəlb olunsalar belə, bir neçə idarə dövlət qurumlarının qarşısında, istəyir Yaşad Fondunun qarşısı olsun, istəyir Dövlət Tibbi Sosial Ekspertiz Agentliyinin qarşısı olsun, Nazirliyin qarşısı olsun, Azər Sığortanın qarşısı olsun. Yəni bir neçə dövlət qurumlarından sürəkli tələblər, çox hallarda qeyri-qanuni tələblər irəli sürüblər. Amma təbii ki, bizim dövlət qurumu olaraq borcumuz, vəzifə borcumuz, bütün müraciətləri həssaslıqla qəbul edib, diqqətlə araşdırıb və izahat işləri aparmaq, cavablandırmaqdır. Hansı ki, məhz bugün baş verən insidentin qəhrəmanları deyək, bizim vətən müharibəsinin qaziləri dəfələrlə onlar bu mövzularda müraciət ediblər və nazirlik tərəfindən də cavablandırılıb, müraciətlərinə baxılıb və izahat işləri aparılıb. Əslində, dövlətimizin vətən müharibəsi qazilərinə, ümumiyyətlə müharibə əlillərinə, müharibə iştirakçılarına dövlət dəstəyini, sosial dəstək paketinin miqyasını görməmək yəni mümkün deyil. Bilirsiniz ki, müharibə bitəndən sonra Cənab Prezidentin tapşırıqlarına uyğun olaraq çox geniş miqyaslı sosial dəstək paketləri təmin edildi və təkcə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 100 mindən çox vətəndaşımıza bura şəhid ailəsinin üzvləri aiddir, müharibə iştirakçıları, müharibə veteranları, müharibə əlilləri aiddir. Onlara dəstəklər ifadə olundu, dəstək paketinə cəlb edildi müxtəlif sahələrdə, həm məşğulluğunun təminatı məsələsində, həm reabilitasiya xidmətlərinə cəlb edilməsində, yüksək texnologiyalı protezlərlə təminat sahəsində və təbii ki, əlilliyin təyinatı məsələsində. Və bugünkü insidentin də mövzusu məhz əlilliklə bağlı idi. Hansı ki, bugün cəmiyyətdə dəfələrlə biz maarifləndirmə işləri, təbliğat işləri aparanda əsas fikri onu vurğuluyuruq ki, əlillik bir sosial məfhumdur. Əlillik, əlilliyin fəlsəfəsində bütün xəstəlikləri daşı, yəni bütün xəstəliklər əlilliyə gətirib çıxaran səbəb ola bilər anlayışı yoxdur. Sosial məfhumdur və vətəndaşın əmək qabiliyyətinin zəifləməsi nəticələnirsə və qanunvericiliyin tələblərinə uyğun gələrsə vətəndaşa əlillik verilir. Bugün vətən müharibəsində yaralanmış qazilərimizin 3000-inə artıq əlillik təyin edilib. Yəni, təxminən, səhv etmirəmsə, 10000-ə qədər yaraldan gedir söhbət. Onların 3000-i məhz əlillik təyinatına, onların diaqnozu, onların sağlamlıq durumu əlillik təyinatına əsas verib və nazirlik tərəfindən bu operativ şəkildə icra edilib. Və əlillik təyinatında da şəffaflıq, ədalətin qorunması, ünvanlılıq başlıca məqsəddir. Yəni, bu cür hallarla dövlət qurumunun qərarlarına təsir etmək, qərarlarından çəkindirmək mümkün deyil yol verilmək. Çünki dövlət qurumu, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, dövlətin, bizim hökumətin qəbul etdiyi qərarları icra edir, mərkəzi icra hakimiyyəti orqan olaraq. Əgər vətəndaşda o xəstəlik, onun daşıdığı diaqnoz əlillik təyinatına əsas vermirsə, bizim həkim komissiyası bunu edə bilməz. Çünki o sonra qanun qarşısına cavab verəcək və bütün bunlar dəfələrlə həmin qazilərimizə izah edilsə də, məlumat verilsə də, təəssüf edirik ki, bu izahı ya qəbul etmirlər, ya da yəni bu hərəkətlərlə sanki qərar dəyişmək iddiasını ortaya qoyurlar. Və biz bu hadisəyə görə təəssüfləndiyimizi bildiririk. Mən indi sizə qayıdacağım və məsələn elə qazimizlə danışmaq istəyirdim Vasif müəllim. Məsələ qeyd olunduğu kimi ki, məsələn bu əlillik alınması üçün əlilliyin təyin edilməsi daha doğrusu məqamında bu qanunla tənzimlənir. Siz də qazisiz, siz də yaralanmışsınız.
Və istərdim siz də danışasınız ki, bax, məsələn, siz hansısa problem yaşamışsınızmı? Və yaxud da ki, sizdə necə olub bu proses? Siz rahat, şəffaf fikrinizi səsləndirəriz. Buyurun. Əvvəlcə dəvət sözə təşəkkür eləmsə, özümü mən təqdim eləyim. Xüsusiyyətli qüvvələrin istifadə olan mənsubu, kapitan rütbəndən istifadə çıxmışam, Dilavəzadə Vasif. Vətən müharibəsinin iştirakçısıyam ilk günündən. Ölkə başçısı tərəfindən 8 medalla, həmçinin müdafiə naziri tərəfindən 2 medalla təltif olmuşam. Hal-hazırda istifadəyəm, xidmət eləmirəm. 50 ilə bağlı onu demək istəyirəm ki, öz başıma gələn, öz praktikamdan deyim. Mən xəstəxanadan çıxandan sonra, hərbi qostoldan çıxandan sonra özləri mənə dəvət elədilər Sosial Nazirliyi. Getdim, mən Sumqayıtda qaldım, Sumqayıtda yoxladılar. Yəni orada demək olar ki, insan faktoru yox dərəcəsindədir, nə mənada? Çünki orada yoxlayan həkimlər ayrı həkimlərdir. Mən dövlət xəstəxanasında yoxladılar. Onlar da heç bir 50 tənə taparmırlar. Ondan sonra sənədləri göndərdilər, mədələr ki, gözlə. Yanlış xatırlamıramsa 10 gün dedilər, 10 gün gözlədim. Sonra telefonuma SMS gəldi ki, bəs sizə 2-ci qrup müharibəliyi təyinatı aparıldı. Hal-hazırda 50-mə görə müavinət, prezident təqaüdü, həmçinin pensiya alıram. Bu təyinat sizi qane elədi mi? Yəni, necə düşünürsünüz? Düzüydü mü bu? Bəli, mən əslində qane elədi. Yəni, hətta mən deyərdim, gözləmirdim ki, mən 2-ci qrup müharibəli olaram. Lakin mənə istəməsində gəldi ki, 2-ci qrup müharibəliyəsiniz. Yəni, açıqında heç mən onu gözləmirdim. Yaralanmağınız, öz ədələriniz barədə danışıq, qısa məlumat verərdiniz də, yəni sizin əlinizin təyin edilməsi faktoru. Tamam, çünki mən bir dənə onun sözümü deyim, ne üçün gözləmirdim? Yəni görürdü indi sosial şəbəkələrdə, ətrafda və s. deyirdilər ki, filan kəs filan cür oldu, ona 50 verilmədi, filan kəs filan cür. Mən də baxıb onlara deyirdim ki, məsələn, ona verilmsə, yəqin ki, mənə də verilməz. Ancaq gözləmədim halda, üçüncü qrup müharibəli aldım. Yaralanmam da ki, sağ ayağımdan yaralanmışam. Pəncə hissəm amputasiyalanıb, sağ ayağım tamam hərəkətsizdir, aparatla hərəkət edirəm. Sadəcə o quru maket kimidir, belə deyək. Aydın. Belə, heç bir problem yoxdur. Aydın, başa düşdüm. Yenə sizinlə də danışacağım bir məsələ ilə bağlı. Fazman, bəs sizin görüşləriniz, dəfələrlə qeyd edirsiniz ki, danışmışsınız. Nədir əsas, siz əsaslandırırsınız? Onların qəbul etmək istəmədiyi nədir? Mən deyim, sürəkli onların müharibə əlili kimi təyin edilməsində iddialarla çıxış etməsi, onlar deyəndə bizim vətən müharibəsində iştirak edən bütün qazilərimizə hörmətimiz sonsuzdur. İstəyir nazirliyin qarşısına gəlsin, belə deyək, bu cür xaotik hərəkətdə qeyri-etik ifadələr, mənim özümə qarşıda bu ifadələr və bu cür yanaşma bugün mən gördüm. Buna baxmayaraq, vətən müharibəsində iştirak edən hər bir qazimiz bizim başımızın tacıdır. Vətənimizin ərazi bütövlüyünün qorunmasında Ali Baş Komandamızın rəhbərliyi ilə ölkəmizə, vətənimizə, xalqımıza zəfəri yaşadıblar onlar. Bu öz yerində. Amma müharibə əlili statusu əldə edib, müharibə əlillərinə yönələn imtiyaz və güzəştlərdən nəyin bahasına olur olsun istifadə etmək, elə müharibədə yaralanmış və əlillik almış qazilərimizə, öz qazi yoldaşlarına hörmətsizlikdir. Mən belə başa düşürəm. Bax, bugün gələn 11 nəfər yaxınlaşmışdı nazirliyə. Proses belə oldu ki, gəldilər. Biz onları dəvət etdik, nazirliyin qarşısında yığışdılar. Çox güman ki, onlar birgə toplaşıb daxil olmaqda maraqlıydılar. Amma biz gördük ki, hadisələr başqa məcraya yönəlir. Onlar artıq provokasiya, onlardan 2 nəfəri provokasiya cəhdlərini irəli sürdülər. Hansı ki, onlardan biri də müharibə əllidir, ikinci qrup müharibə əllidir. Yəni, dövlət ona kifayət qədər resurs ayırıb, sosial ödənişlər edib, yaşat fondunun ödənişləri var, sığorta ödənişlərini əldə edib, prezident təqaüdü, pensiya təyinat olub, ikinci qrup və müharibə əlli kimi bütün imtiyazlarını istifadə edib və edəcək də bundan sonra. Və dövlət də onun imtiyazlarını qarşılamağa həmişə hazırdır, nazirlik olaraq. Bəli. Amma o söhbət orada Hacı Vəliyevdən gedir, indi adlan danışsaq və dəfələrlə də biz onunla bu barədə müzakirələr aparmışıq. O sanki əlillikdən imtina alanların bir hüquq müdafiəçisi kimi, onların bir belə deyək də problemlərini işıqlandıran bir fəal kimi özünü təqdim edir. Qeyri-hökumət təşkilatında təmsil olunmur. Götürək qazi yoldaşlarının əlillik müraciətlərindən imtina qərarlarına narazılığını o dilə gətirir. Yalnız ona ətrafınla bağlı problemi, özünün də mi problemi yox, var? Yox, özünün problemi yoxdur.
Özünün problemi dilə gətirilmə, çünki özünün problemləri dediyim kimi yoxdur. Hər halda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xidmətləri ilə bağlı problemi yoxdur. Bizim Nazirlik tərəfindən onun üzərinə belə deyək, hüquqlar, yaranmış hüquqların təminatında tam belə deyək, icra edilib bu təminat hissəsi. Aydındır. Şikayətçilərin sözünü sizə çatdırmaq üçün gəlir. Bəli, çatdır. Hansı ki o şikayətçilərin ki onlar belə əyani komissiyalarda həkimlərimiz tərəfindən onlara izah edilib ki, sizin sağlamlıq durumunuz, diaqnozunuz 50 təyinatına əsas vermir. Və ciddi cəhdlə buna iddia etmək, yenə də deyirəm, bu müharibə əlillərinə məxsus olan imtiyaz və güzəşlərdən yararlanmaq niyyətidir, istəyidir. Baxın, həmin 11 nəfərlə bağlı məndə arayış var. Vəliyev Hacı, onunla bağlı mən açıqladım, 2-ci dərəcə müharibə 50 kimi aylıq 680 manat pensiya alır. 350 manat prezident təqaüdü alır, Yaşad fondu tərəfindən 12 min manat yardım edilib ona, 6600 manat sığorta ödənişi edilib ona. Cəfərov Qadir, həmin bu təşkilatçılardan biri, ikincisi belə deyək. Onunla da söhbətlərimiz, dəfələrlə söhbətlərimiz olub. Cəfərov Qadir Habil oğluna yanvarın birindən müharibə veteranı kimi prezident təqaüdü təyin edilib, sığorta ödənişi edilib və may ayından ayında Dövlət Tibbi Sosial Ekspertiza Rehabilitasiya Agentliyində əliliyin qiymətləndirilməsinə bağlı əyani müayinədə iştirak edib və ona izah edilib ki, qanunvericiliyə uyğun olaraq diaqnozunuz əlilik təyinatına əsas vermir. Və bu adam dəfələrlə bu iddialarını davam edir. Amma prezident təqaüdü alır. Prezident təqaüdü alır müharibə veteranı kimi və bir dəfəlik sığorta ödənişi də alır. Alır. Yəni müharibə veteranı kimi ona düşən hüquqlar təmin edilib. Eləcə, bu günləri nə baş verdi Nazirliyin qarşısında? Onlardan iki nəfəri qapını sındırdılar, qapının şüşəsini, pəncərəni sındırdılar. Daxil olub Nazirliyin qəbul şöbəsində kompüterləri sındırdılar, turniketi qırdılar və Nazirliyin qəbul prosesinə ciddi şəkildə mənfi təsir etdilər və ümumiyyətlə qeyri-etik davranış, xaotik durum. Ötən dəfə gələn bəli, eyni qazilərimizdir, eyni qazilərimizdir və buna baxmayaraq, yenə də buna baxmayaraq bizim rəhbər vəzifəli şəxslər onları qəbul masasına dəvət etdilər. Onlarla bir daha görüşdülər. Görüş oldu yəni. Görüş oldu. Çünki hələ tələb edilir ki, biz Nazirliyin rəsmilərinə görüşmək istəyirik, amma görüşürsünüz yəni. Mən sizə deyim ki, bugün adını çəkdiyim qazilərimizi nazir müavini səviyyəsində qəbul etmişik. Yəni, düşünün ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəhbər şəxsləri Nazirliyin 154 xidmətinin tənzimlənməsini, icrasını təmin edir. İş yükü həddindən artıq çoxdur. Üzərimizə düşən vəzifələr böyükdür və bununla belə bizim prioritetimiz şəhid ailəsi qazilərimizdir. Onların müraciəti bizim üçün ən birinci öndə duran məsələdir. Və həmin adını çəkdiyim qazilərimiz nazir müavini səviyyəsində qəbul edilib, idarə sədrləri səviyyəsində qəbul edilib, şöbə müdürləri səviyyəsində qəbul edilib, bugün də qəbulda oldular və bugün də eyni izahlar onlara verildi. Yeni müraciətlər var idi. Heç vaxt gəlməyən qazilərimiz vardı. Bəli. Onlar əlillikdən imtina alanlardır. Yəni, əlillik üçün müraciət edib, əyani müayinə nəticəsində imtina alıblar. Onlara bu imtinanın səbəbləri araşdırıldı, bildirildi. Yəni, amma əsaslı olub mu? Hər yəni onların müraciəti. Bəli, bəli. Onların müraciəti biz vətəndaşın hüququdur. Yəni dövlət qurumunun verdiyi qərardan narazılığını ifadə etsin və yenidən müraciət etsin. Bəs imtina əsaslı idi mi? İmtina təbii ki sübut olundu mu? İmtina əsaslıdır. Yenə deyirəm, burada adlar var və hər birinin arayışı var. Mən bunları bir-bir sadalasam 11 nəfərdir. Zaman biraz gedəcək, zaman gedəcək. Yani. Bəli, bəli. Amma yenə də bir şey bilmək lazımdır. Bu indi bu dəqiqə belə deyək də sosial şəbəkələr dövrüdür də. Hər bir addımın istər yaxşı, müsbət, istər mənfi, geniş yayılma gücü var və bizim qalib dövlətin, qalib qazilərinin bax bu addım atmağı onlara heç kim yaraşdırmır. Yəni şəxsən mən bir onlarla bəlkə həm yaşıd olaraq yaraşdırmıram. Çünki onların artıq qazandığı bir məfhum var, qalibiyyət var. Yəni sosial problem hər kəsdə ola bilər. Hər kəsin məişət problemi ola bilər və dövlət tərəfindən sosial dəstək paketləri siz fikir verirsiniz, son 4 ildə nə qədər, nə dərəcədə artıb. Prezident təqaüdü
2,3 dəfə artıb. Əgər əvvəl 150 manat təqaüd verilirdi, şimdi 500 manata dək təqaüd verilir. Sosial müavinətlər 3 dəfəyə dək artıb. Pensiyalar cənab prezident dəfələrlə də vurğuluyor ki, hər zaman bu sahəyə diqqət olmalıdır. Bu insanlar, məmurlar daim diqqətdə saxlamalıdır. İl və il həm mənzil təminatında cənab prezidentin göstərişləri, fərman sərəncamlarını bilirik. Bugün Bakının və regionlarda tikilən yeni yaşayış komplekslərindən müharibə əlillərinə, qazilərimizə, şəhid ailələrinə yaraşıqlı, yəni gözəl evlər, mənzillər və səliqəli avtomobillər. İndiyə qədər postmüharibə dövründə 3400 mənzil verilib şəhid ailəsi və deməli müharibə əlillərinə. 1500 ədək avtomobil verilib. İndiyə də 7400 avtomobil verilib qazilərimizə. 12500-dən çox mənzil verilib. 300 qazimizə yüksək texnologiyalı protez verilib. Hansı ki o protezlərin dəyəri, yəni çox bahadır və o qədər gözəl funksionallığa malikdir ki, onlar öz öncəki həyatlarına qayıdırlar. Hətta bu yaxınlarda biz onların futbol turnirini keçirdik, yarışını keçirdik. Yəni dövlət həm reabilitasiya xidmətlərlə təminat, reabilitasiya vasitələri ilə təminat, həm sosial ödənişlərin ilbəl artımının təminatı. Yəni bu proses gedir. Yəni müsbəti biz təbliğ etmək, görmək və bunu daha çox cəmiyyətdə yaymaq əvəzinə məhz bugünkü insident cəmiyyətdə çox təəssüf ki, sosial şəbəkələrdə daha çox elə bir fikir formalaşdırır ki, dövlət sanki qazilərdə dəstək göstərmir. Dediyim kimi, təkcə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xətti ilə 100 min şəxsə xidmətlər göstərilib. Bu xidmətlər hər biri dövlət büdcəsi hesabına həyata keçirilib, dövlətin gücü hesabına həyata keçirilib. Bu da davam edəcək. Aydındır, təşəkkür edirəm sizə. Mən istəyirdim qazimiz qeyd eləsin. Bu məsələ indi vurğulandı. Bu fakt, bu reallıq ki, həqiqətən də bu hadisənin baş verməsi şübhəsiz ki, xoşa gələn hal deyil və bizi izləyir. Bugün sosial şəbəkələrdə bu məsələnin yayılması çox sürətlə həyata gedir. Real, çünki hamı paylaşa bilər müxtəlif və bizi izləyən düşmən dövlətin nümayəndələri var. Düşmən olmaqdan kənar bizi istəməyən heç müəyyən xarici qüvvələr də var. Sizin bir örnək olaraq fikirlərinizi almaq istərdim. Siz necə baxırsınız? Siz nə demək istəyirsiniz öz həmkarlarınıza, eyni zamanda sizin qazi dostlarınıza, yoldaşlarınıza? Çünki Fazıl Məhəmmədə vurğuladığı kimi onlar bizim hamımızın əzizləridir. Yəni burada bəlkə də müəyyən emosionallıq baş verir. Necə yanaşmaq lazımdır problem varsa? Və bu sındırma, nazirlik strukturunu dağıtma, bu başqa orada polis həmkarlarımız var, əməkdaşlarımız var idi. Onlar üçün də problem yaşanır, insani faktor da. Necə baxırsınız? Buyurun. Turan bəyim, əvvəlcə dəvətəyə təşəkkür edirəm. Nəyə görə təşəkkür edirəm? Mən həssas mövzu olduğuna görə gəlməyə çətin məsələ danışmaq. Ancaq özümə borc bildim ki, gəlib burada danışım. Söhbəti ona gətirirəm ki, özümlə döyüşlərdə iştirak eləmişəm, yaralanmışam və s. Mən hər hansı dövlət idarələrinə gedəndə, istil, sosial nazirliyi və s. mən heç forma geyinib gedməmişəm. Hesab edirəm ki, mənim işim bitdi artıq. Sizin təkid elədiniz, geyindim, gəldim. Mənim işim bitib, mən mülki şəxsəm, yəni qanunla mənim hüquqlarım nəsə onları tələb eləməyə getmişəm mülki paltarda. Bir misal üçün mən gəlmişəm, onlar hansı ki qardaşlarımızdır bizim, döyüş yoldaşlarımızdır. Çox güman ki, onların narazılıqları var, mən bilmirəm məsələ nə yerdədir. Yəni durduq yerdə işim deyib etiraz eləməz. Bəzi məqamları Fazıl Məhəmmədə vurğuladı əslində, qeyd elədi ki, yəni onlar anlaşılandır, həssas təbəqədir və s. problemləri var, sıxılırlar. Amma hər şeyin bir hüquqi, qanuni yolu var. Məsələn, mən getdim sosial nazirin adını dəqiq bilmirəm, avtomobil növbəsi üçün getdim orada. Getdim, 2 saat yaxın növbə gözlədim, adam çoxdur. Mən də orada neyə bilərəm, adam çoxdur. Növbəmi gözlədim. Mənə verdilər cavab ki, hələm adam çoxdur, səni bir ildən sonra bir deyəcək sənə avtomobil təyinatı aparılmır. Yəni, orada ediləsə heç nə yoxdur. Mən özümə xətər getirim, oranı dağıdım və s. nə isə eləyim. Mənasız bir şeydir. Adam deyir ki, yəni, növbə çoxdur, sən yaza bilmirik, anlaşılandı. Bəli, başa düşüləndir. 80 min, 100 min adam döyüşüb orada. Onların yarısından çoxu yaralanıb, travmalıb və s. Anlayışla qarşılamaq lazımdır, səbirli olmaq lazımdır, mən düşünürəm. Bilirsiniz, mən yenə deyirəm, ümumən danışıram, kiməsə ittiham eləmirəm. Yəni, hər kəsin problemi var, bu anlaşılandı. Ümumən danışıram, çox yerdə mən utanıram artıq ki, deməyə mən də döyüşmüşəm və s. Abuç, mən haqqım çatır. Məsələn, gedirik. Başıma gələn, gedmişəm asan xidmətə, mən gözləmişəm, növbəmi gözləmişəm, bir yarım saat, 40 dəqiqə, ondan sonra mən sarıblar, sənədlərimə bilib ki, mən müharibə veteranıyam, əlliyəm, belə deyək, qaziyəm, belə deyək. Deyir ki, bəs sən niyə müraciət eləmədin ki, orada sən növbəsiz salmaq olur da, siz növbəsizsən. Deyirəm, ehtiyac yoxdur. Məsələn, özümə onu düzgün hesab eləmirəm ki, mənə əlavə üstünlük qazandırmır, mənim orada döyüşməyim, yaralanmağım, əl olmağım, bu mənim borcum idi, mən bunun üçün hazırlanırdım.
mən hərbi qulluqçuydum, bunu eləməliydim. Eləmişəmsə də kiməsə minnətli bunu eləməmişəm. Yəni dövlətdən və s. kiməsə heç nə gözləməmişəm. İndi baxmıram, pensiya alıram ki, fark edir, mənə qane eləyir. İşlə təmin olunmuşam, mənə qane eləyir. Amma yəni mən yaralandığım gəldiyim günlərdə indi ətrafımda kiməsə izləyəcək, görəcək bunu. Gəlirlər mənə xəstə dəyməyə və s. deyirlər falan şey, falan şey. Mən onlara da cavab verdim ki, mən nəyisə görə gedib döyüşməmişəm. Bu mənim borcum olub, döyüşmüşəm, vəssalam. Dövlət də nə verəcəksə, mənim hüququmsa verəcək, verməyəcək, demək verməyəcək. Yəni bunu biraz şişirtmək, dağıtmaq, vurmaq yaraşmır. Yəni mən utanıram öz adımdan deyirəm. Hər şeyin bir sivil qaydası var. Gedib dərdini deyirsən, dinləyirlər, başa salırlar. Ən azından yəni göstərsən ki, qanunda qardaş, falan şey belədir. Sən etdin, eləmədin. Məncə də çünki bilirsiniz, dəfələrlə əgər bu müraciətlər olursa, dövlət strukturunun nümayəndələri də dəfələrlə izah eləyirsə ki, həqiqətən də bu axı belə deyil, mən inanmıram ki, Qarabağ qazisi gələ, şəhid ailəsinin nümayəndəsi gələ və orada qanun onun tərəfində, hüquqi tərəfdə bütün əsasları ola, ona imtina eləyərlər. Bu inandırıcı deyil, amma məncə siz dediyiniz kimi daha biraz layal yanaşmaq, bəlkə daha biraz fərqli müraciət eləmək daha yaxşı olardı, amma bugünkü baş verən hadisədə həqiqətən də bir qədər insanları hamımızın narahat elədi o hadisə. Heç kim istəməzdi o baş versin. Heç kim istəməzdi o olsun. Buyurun. Bir də mən qanunun sözünə görə bir söz deməsəm, bu müharibədə döyüşmüşük də. Yəni müharibənin belə öz qanunu var. Yəni heç kim əskəri qabağa vermir ki, get orada öl. Arxadan tank atır, top atır, təyyarə atır. Bir döyüş belə qanunla idarə olunur. Bunu döyüşən heyət də görüb ki, bu qanundan kənara çıxmaq olmaz. Tək orada piyadalar getsə də hamısı orada məhv olacaqdı, şəhid olacaqdı. Yəni hər şey qanuna əsaslanır. Gəlmirsənsə əgər nəyinsə çatmırsa qanunu şikayət elə. Bir də məqam demək istəyirəm, bəlkə vaxtımızdan gedir. Yox, buyurun, danışın. Mən bir dəfə də getmişəm bu idarələrin birinə, yadıma sonrası idarə idi. Orada bir şəhid anası vardı, şəhid analar başımızın tacıdır, analarımızdır və s. Orada dağıtdı, kompüteri vurdu, aləm dağıtdı orada. Getdim mən qucağım ki, anam sakitdən, səbirli ol və s. Çəkdim biraz qırağa. Durmuşam mən də qırağda, yenə təzədən bu adam başladı, vurdu, götür solu vurdu mənim ayağıma. Deyirəm ki, anam, mənim ayağım bəs ağrıyır da, sən niyə onun solu mənim ayağıma vurursan? Yəni, mən vurmaq istəmirdi, atdı və dağıtdı, dəydim ayağıma. Başlayır mənə təhqir eləməyə. Mən utanıram elə şeylərdən ki, yəni bu şəhidin adına yaraşmaz. Nə bilim, döyüş yoldaşlarının adına yaraşmaz, qazan da yaraşmaz. Amma bu emosionallıqların da səbəbi olur, anlaşılandır. Yəni, insanlar öz övladını itirib. Siz sağlamlığınızı qoymuşsunuz. Bunlar hamısı mən bu faktorun özü göstəricidir ki, məsələn dövlət qurumları da şəhid ailələrinin o emosionallığı olur. Bu normaldır, bu doğrudur və bunu siz insanlar qəbul eləyir ki, bu gün polis əməkdaşı qucaqladı bizim qazimizi, qucaqladı onu sakitləşdirdilər. Heç bir əks reaksiya olmadı. Yəni belə deyək də, o vurulana, o atılan yumruğa, sındırılan əşyalara buna reaksiya çox kəskin olmadı əslində. Və biz burada istər şəhid anaları olsun və yaxud da şəhid atası olsun və bizim qazilərimizin o reaksiyalarını bəli, həqiqətən də biz hamımız onu belə deyək də anlaşılıb və qəbul eləməliyik ki, biz əslində onları sakitləşdirib, onları daha rahat qəbul edib qucağımıza, bağrımıza basmalıyıq. Və mən son olaraq istərdim ki, siz fikrinizi yekunlaşdıraq sizin də fikrinizlə ki, necə olacaq bu prosesin növbəti gedişatı və nə düşünürsünüz? Təbii ki, siz düz deyirsiniz. Yəni, indiyə qədər post-müharibə dövründə elə bir qazimiz, elə bir şəhid ailəsi üzvü olmayıb ki, Əmək və Əhalinin Sosial Müdafiəsindən Nazirliyinə gəlsin və o qəbul edilməsin. Dərhal prioritet olaraq qəbul edilir. İstənilən sorğusu baxılır. Qanunla düşən hüquqları təmin edilir. Qanunvericiliyə düşməyən hüquqları ona izahlı şəkildə izah olunur. Amma bugünkü insident emosionallıqdan çox bir növ xuliqanlıq elementləri də vardı. Mən bu ifadəni işlətmək istəmirəm istifadə əslində. İstifadə edənlər də var yəqin. Bəli. Mən onu demək istəyirəm ki, qazi deyillər, amma sırf bundan yararlanmaq istəyənlər. Təbii ki, indi bu hadisə hüquqi qiymət veriləcək. Bu bizim nazirliyin fəaliyyət işi deyil, hüquq mühafizə orqanları məsələyə baxacaq. Amma bütün bunlara rəğmən, siz düz deyirsiniz, məsələn, bizim hüquq mühafizə orqanlarımız, polislərimiz onlarla necə nəzakətli davrandılar. Nazirliyin əməkdaşları, baxmayaraq ki, təhqir və təhdidin altında, təhqir və təhdidin altındaydıq, hər birini qəbul etdi və qəbul etmək də bizim vəzifə borcumuzdur. Yenə izahlar verdik, yenə gəlsələr, yenə izahlar verdik. Amma hər bir şeyin sivil
qaydası var, qanunu var, yanaşma tərzi var. Dediyim kimi, bugün cəmiyyətimizdə qazi adının nüfuzuna heç kim kölgə altına sala bilməz. Qazi adının, şəhid ailəsi adına bu cür belə deyək, insidentlər ləkə sala bilməz. Çünki o adlar çox yuxarıdadır, çox ucadadır. Biz bu hadisənin sonuncu olacağına əminik. Bir də təkrarlanmayacağına əminik. Çünki yenə də hüquqi dövlətdə yaşayırıq, hər birimizin hüquqları var. Bizim qazimiz qeyd etdiyi kimi düşüncə indi arasındakı fərqə baxanda qazimiz deyir ki, mən növbəyə gəlmişəm, digərləri kimi növbədə durmalıyam. Mənə təklif edilir ki, növbədən kənar keç, amma vətəndaş kimi öz hüquqlarını, vətəndaş kimi öz belə deyək məsuliyyətini o ortaya qoyur. Bir də var ki, qapını sındırıb keçəsən, şüşəni dağıdasan, dövlət əmlakını dağıdasan, biz də Azərbaycan övladıyıq, biz də Marsdan gəlməmişik, oradakı polis əməkdaşı da Azərbaycan övladıdır və həmin o hərəkəti addımı atan statusundan asılı olmayaraq, hər kəs onu birinci qəbul etməlidir ki, mənim qarşımdakı da orada xanımlar vardı, bizim əməkdaşlar, qızlar vardı, onlara qarşı çox aqressiv hərəkət nümayiş olundu. Yəni, bunu biz dərk etsək, bütünlüklə, cəmiyyət olaraq, yəni həmin o hadisələri törədənlərə ünvanlanır mənim sözüm, dərk etsək, inanıram ki, bütün problemlər qısa bir zamanda həll olunacaq. Təşəkkür edirəm sizə studiyamıza gəldiyinizə görə, deyərim ki, ətraflı açıqlamaya görə də və məncə də tamaşaçıların da marağında olan və cavab da axtarmaq istədiyi məqamlar var idi və yaxşı ki, biz bu məsələni elə məncə bizim efirdə açıqladıq ilkin olaraq, ekskluziv olaraq da. Bu qədər hörmətli tamaşaçılar, biz bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində baş qarşısında baş verən hadisədən danışdıq, qonaqlarımız bu məsələlərlə bağlı müəyyən fikirlər bildirdilər və məncə də bir çox məsələlərə aydınlıq gətirə bildik. Təşəkkür edirəm, minnətdaram, sağ olun.